Koordinasyon Şurası. May 24, 2012 yılın May 24'ünde Avrupa Parlamentinin Azərbaycanla bağlı kabul ettiği qətnamə üzrə ictimai müzakirələrin keçməsi haqqında bildiğiniz gibi son dövrlərdə Azərbaycanla Avrupa münasibətləri, daha doğrusu Azərbaycan hakimiyyəti ilə Avrupa strukturlar arasında çox yaygın bir vəziyyət yaranıb. Nəhayət Avrupa strukturları, Avrupa Birliği başda olmalı Azərbaycan hakimiyyətinə qarşı sərt mövqe göstərməyə başlayıb. Hörmətli xanımlar və bəylər, hesab edirəm ki, Avrupa Parlamentinin 24 mayda qəbul etdiyi qətnamə önəmli bir qətnamə. Avrupa Parlamentinin Azərbaycandakı vəziyyətlə bağlı, orada insan haqları və demokratiya vəziyyətlə bağlı qəbul etdiyi birinci qətnamə deyil. Dəfələrlə Avrupa Parlamentinin Azərbaycandakı vəziyyətlə diqqət etdirir, münasibət edir, çağırışlar edir, görsələr edir. Amma bu xeyli fərqli bir sənəd kimi qiymətləndirilir. Hansı əlamətlərinə görə fərqli bir sənəd? Əvvəla zamanlamasına görə. Bu sənəd Azərbaycanda Avrovizyonun keçirdiyi günlərdə qəbul edildi. Azərbaycan hakimiyyətinin istilalarının bildiyi yalanlara inanmaq fikrində deyil. İndiyə qədər bilirsiniz ki, seçkilərdə, tədbirlərdə Azərbaycanda demokratiya ilə bağlı müəyyən adımların atıldığı qeyd olunursa, artıq bu euforiya aradan qalxdı. Sadəcə olaraq, Avropa Parlamentinin qətnamələri qərbin Azərbaycana qarşı yükürlər, həm ki, mənə abstraktlığı ilə bir əşkıcıqlandı. Bilirsiniz, hər hansı bir anlayışları artıq o Avropamız vaxtı ilə orta ədələrdə solat məqbul vesailələr haqqında diskusiyalarda hər hansı bir anlayışların abstrakt vəziyyətə gətirilməsi, məsələ, bəzi ölkələrdə bir çox problemlərin çözülməməsindən ibarətdir. Yəni, misal üçün, adicə artıq Əliyev rejimi anlayışı, yəni, qətnamədə yoxdur, amma Əliyev rejimi anlayışı o qədər abstraktlaşdırır ki, yəni, bu qətnamələrdə o rejimin arxasında nələri durduğunu, konkret kimlərin durduğunu, filan olduğunu o qədər konkretləşdirilməyincə belə qətnamələrin məncə deklarativ xarakter daşımasından başqa bir şeydir. Yəni, Azərbaycanın demokratik cəmiyyətinə bir mesajdır ki, Avropa Birliği Azərbaycanı özünün yanında görməlidir. Avropa Birliği Azərbaycan xalqını, Azərbaycan toplumunu Avropa Birliği bir hissəsi görərək Azərbaycanda azad, ədalətli, demokratik cəmiyyət quruculuğunda maraqlı olduğunu bir növ nümayiş etdirməlidir. Və hesab edirəm ki, Avropa Birliğinin bu qətnaməsi çox vaxtında verilmiş və həqiqətən də Azərbaycan xalqının cəmiyyətinin ruhuna uyğun, istəyinə uyğun verilmiş bir qətnamə. Avropa Parlamentinin qətnaməsinin iş bitmir. Sizə mən məlumat üçün deyək ki, Avropa Şurasının da müəyyən belə deyək, Azərbaycanla bağlı sənədlərinin qəbulu gözlənilir. Çünki bu yaxınlarda Avropa Şurası Parlament Assambleyasının bir neçə deputatı Azərbaycana səfər edilmişdi və Azərbaycanda yerli öz müdahalənin vəziyyətlə bağlı monitoring aparırlar. Və onu da məlumat üçün deyim ki, bizim onların Azərbaycanın gəlişi ilə bağlı öncədən məlumatımız var idi. Və ilk biz onların bura gəlməsindən öncə, yəni vətəndaş cəmiyyəti olaraq biz missiyamızı yerinə yetirdik, onlara bir hesabat hazırladı, bu hesabatı öncədən göndərmişdik. Əvvəla Avropa Parlamentinin müvafiq qətnaməsində bizim illər uzun irəli sürdüyümüz tələbləri demək olar ki, hamısı öz əksində var. Bax, bizim o piketləri, mitingləri, qətnamələrində hansı tələblər var idisa, sərbəst toplaşma azadlığı, siyasi məhdudlara azadlığı, mülkiyyət hüquqları, müstəqil məhkəmə, azad seçki, bütün bu tələblərin hamısı əlavə bir neşkinliyi yapılır. Yəni, indi Avropa Parlamenti, tövbüşdə Avropa, Avropa Parlamenti kimdir? Avropa. Avropa bizim bu tələblərimizə mənəvi siyasi dəstəkdir.